Bu illəri havalar quraq olduğu üçün yağış, qar heç nə yağmıyor. Hal-hazırda da havadan da görünür ki, havada günəşdir. Ona görə də gəmiricilərin sayı normadan çox artıb. 3 il bundan qabaq da belə bir hadisə ilə rastlaşmışdıq. Onda da mən şəxsən kənd təsərrüfatı idarəsinə müraciət edim. Gəmiricilərlə mübarizə aparmaq üçün bizə dərmanları özləri şəxsən qarışdırıb verdilər. Sonra da onları necə istifadə etmək qaydalarını özləri öyrətdi. Biz də ondan xeyir gördük. Hansı ərazilər suvarılırsa, mexaniki mübarizə üsullarından istifadə olunması tövsiyə olunub tərəfimizdən. Amma təəssüflər olsun ki, bizdə müəyyən ərazilərdə su problemi olduğuna görə, dəmiyə şərait olduğuna görə həmin ərazilərdə mütləq kimyəvi mübarizə tədbirləri aparılmalıdır. Rayonun Alpan, Digah, Xucbala, Əlibəy Qışlaq kəndlərini, Zərqova kəndini göstərə bilirəm ki, tədbirlər aparılıb, hələ bundan sonra da davam etdiriləcək tədbirlərimiz.